Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasət bloqeri Orxan Ağayev dəyir. Azərbaycan da Milli Məclisdə oturan 125 qoyun var. Və bu qoyunların 64-ü əhdiyə getdi. Mələdi qoyunlar. Niyə belə deyirəm? Çünki Türkiyənin, qardaş Türkiyəmizin sayəsində 64 deputat həbs edilib. Bəli. Amma dəqiq bilinmir. Ya olar DTX-da saxlanılır, ya da Türkiyə aparılır sorğuya. Çünki bilirsiniz ki, bu deputatların arasında rus qurbəli olanları çox idi. Mən də deyirəm bu Siavuş Novruzdur, məlumdur, başqalarıdır, avtopalardır. Çoxdandır qozumuza demirlər. Hardadılar bunlar? Sən demə, ətdiyə gediblər. Bu dağa hansı pərdmaldadılar, onu bir Allah bilir. Və bu məlumat indi gəlib mənə çatıb və bu bunların tutulması 3 gün bundan əvvələ təsadüf eləyir. Bəli, bu günləri ayın 1-idir. Deməli Bolar həbs olunub ayın 28-i. Artı gəlsin bu xainlərin bir-bir təmizləməy lazımdır Azərbaycan da. Bəlkə Azərbaycan xalqı bir işıqlı günə çıxar. Ümid eləyirəm ki Sayın Erdoğan bunları təmizləyəcək bu mikrobları. Bu bizdən olmayanları ünsürləri bizim canımız da qutaracaq bu ünsürlərdən və Azərbaycan xalqı nəhayət ki firavan yaşamaya başlayacaq. İnşallah belə olsun də ki